Salamun alaykum əziz dostlar, 35-ci dərsimizdəyik. Hər birinizə uğurlar diləyirəm. Deməli, hal yumkinuka an tusallih hadhihi al-ahziyata min fazlik. Deyir ki, dostlar, mümkünsə siz e, bu ayaqqabıları düzəldə bilərsinizmi? Ya yəni, min fazli kaş edirəm. Sonra setekunu jahizetun fi yawmil xamis. Dir ki 5-ci gündə, 5-ci gün hazır olar. Jahizetun ərəbcə hazır mənasındadır. Setekunu olar. Yəni gələcək zamana işarə verir, yəni olacaq. 5-ci günə hazır olacaq. Daha yaxşı olar ki, burada tərcümədə də olar yox olacaq yazaq olacaq sonra əziz dostlar olacaq tayubun şükranleka tayubun yaxşı deməkdir şükranleka yəni təşəkkür edirəm sənə tayubun yaxşı şükran təşəkkür edirəm ləkə sənə belə sonra məazirətan həl b imkanika iqta'i ba'd al ma'lumatat mə məlumatat deyir ki dostlar e, bağışlayın məazirətan üzr istəyirəm e, mümkünsə e, bəzi məlumatları mənə verə bilərsinizmi Əlbəttə, imkanınka en tukhbirani ayna yaqa'u sharī'u. Məsələn, hansı bir küçənin adını burada yazmaq olar. Deyir ki, e, mənə xəbər verə bilərsinizmi? E, filan küçə harada yerləşir? Sonra Kam tab'udu al-jami'ati? Deyir ki, universitetdən, e, yəni orada məkanın soruşur ki, nə qədər uzaqlığı var? Nə, neçə, nə qədər uzaqdadır? Yəni onu soruşur, bura-burağa qədər nə qədər məsafə vardır. Kam tab'udu al-jami'ati? Sonra innaha ba'idatun jiddan min huna. Deyir ki, e, e, deyir ki, o e, buradan Çox uzaqdır. O buradan çox uzaqdır. Hal tərifu rekamu hatifə sədə Əhməd deyir ki Əhməd bəyin deməli telefon nömrəsini bilirsənmi? Ələlayyə an əzəbə min hunə əm min hunəka. Deyir ki dostlar buradan getməliyəm yoxsa ıı, oradan hansısa bir məkanı soruşur izhab bi zaka tariqi hatta ta'bara bina'ayni bina'ayni thumma inqatif yasaran E, dir ki dostlar. Bu yoldan e, bir saniye. Dir ki dostlar. Bu yoldan gidin e, iki binanı geçtikten sonra sola inatif dönün. Aslında dönünün yox, dön mənasında istifadə edək çünki e, e, əmr qarşı tərəfə birinci şəxs, yəni ikinci şəxsin təklinə işarədir. Yəni binanı keçdikdən sonra sola dön. Ehtiyac yoxdur dönün sözünə. Dön kifayət edir.